Bizim səhvi cəlbəyin açısından doğru ötürmə. Çox təhlükəli bir hücum idi. Qazaxıstan yığma komandası oyunda demək olar ki, ilk Real Klub vəziyyətini yarattı. Demək olar ki, Qazaxıstan komandasının bir çox futbolçuları qapçı meydan açısından yığışırlar. Kamran Ağayev demək olar ki, çərçivəyə nəzarət etilmişdi. Vaqif Cavadov küncdə zərbəni yerinə yetirir. Onun qapı qarşısına ötürməsi, qapçı çox çətinliyi ilə barmağın ucu ilə topa demək olar ki, toxunaraq təhlükəni soruşturdu, amma daha sonra qapıya doğru Əfran İsmailovun zərbəsi dəqiq alınmalı. Qapıda aralı keçdi. Yenidən Rauf Əliyev qapıya doğru zərbə, ancaq top qapıda aralı keçir. Oyundan kənar vəziyyət yox idi və qayda pozuntusu da yox idi. Müdafiəçilərin kobud sahibindən sonra Rauf Əliyev 100%-lik qol imkanı əldə edir. İlk 100%-lik qol vəziyyəti demək olar buna. Qazaxıstan milli komandasının hədiyyəsi, amma müdafiəçilərin hədiyyəsi. Lakin Rauf Əliyev bu hədiyyəni qəbul etmir. Sadiqov, yenidən top Vaqif Cavadovdadır. Cavadov özü irəliyə bilər, onun ötürməsi. Rauf Əliyev, Əfran İsmailov, top qapı qarşısına ötürülür, ancaq Vaqif Cavadov topa çata bilmir. Qazaxıstan komandasının oyunçuları iddia edirlər ki, top onun əlinə dəyib, lakin hakim görüşü davam edir. Çərməyin açısından orada yenə də təhlükəli idi. Yenə də Qazaxıstan komandasının hücumu təhlükəli idi. Kasbek Keçiriyev. Qapıya doğru zərbə və Qazaxıstan komandası hücumu kifayət qədər təhlükəli idi. Yenə də Qazaxıstan komandası hücumu təhlükəli alına bilər. Qapı qarşısına ötürmə və hesab açılır. Hesab açılır 1-0. Qazaxıstan milli komandası hesab açılır. Sergey Gridin az öncə danışdığım futbolçu, məhz milli komandanın heyətində ilk oyununu keçirən oyuncu, sol cantdan təşkil olunmuş sürətli hücumu dəqiq zərbə ilə tamamlayır. Astapenko milli komanda heyətində 24-cü oyununu keçirir və 5 gol vurub. Cərmə meydançasına doğru ötürmə. Vüqar Nadirov topu qəbul edir. Qapçı irəliyə çıxır. Vüqar Nadirov qapıya doğru zərbə və hesab bərabərləşir. Vüqar Nadirov hesabı bərabərləşdirir. 63-cü dəqiqədə meydana yenicə daxil olmuş Qarabağ komandasının yarı müdafiəçisi bərabərlik qolunu vurur. Beləliklə artıq hesab 1-1-dir. Milli komandamız üçün vacib olan qolu Vüqar Nadirov vurdu. Meydana daxil olmasından bir qədər sonra təxminən bilmədi ki, nə edir bu episodda? Cərmə meydançasına doğru ötürmə, qapçı yəni irəli çıxıb tamamilə çərçivəni yaddan çıxarmışdı və Vüqar Nadirov bu imkandan maksimum yararlanır. Hesab bərabərləşir Qazaxıstan-Azərbaycan görüşündə. Hesab artıq 1-1-dir. Vaqif Cavadov. Cavadovun irəliyə doğru ötürməsi. Sol cəhətdə Vüqar Nadirov yenidən topu qəbul edir. Vüqarın cərmə meydançasına doğru ötürməsi müdafiəçilər topu uzaqlaşdırırlar. Qapı istiqamətində daha bir zərbə, amma top qapıdan aralı keçir. Sergey Grizin qapıya doğru zərbə kifayət qədər təhlükəli idi. Bir daha episodun təkrarını izləyirik. Top qapıdan bir qədər aralı keçir. Sadiqov heç nədən top itirir və Marat Xayrolin Qazaxıstan komandasının hücumu təhlükəlidir. Qapı istiqamətində zərbə 2-1. Yenə də Sergey Gridin. Yenə də Sergey Gridin və hər şey ondan başladı ki, Rəşad Sadiqov nəyə görə bu cür topu rahat bir şəkildə rəqibə verdi və sürətli əks hücum Sergey Gridinin dəqiq zərbəsi ilə tamamlanır. Təəssüf ki, hücumun son hissəsi bizə təqdim olunur, ancaq Rəşad Sadiqovun nədən top itirdiyi bir qədər bizə anlaşılmaz qaldı. Zədələndi bu futbolçu və yaxud da durduğu yerdə topu sanki rəqibə verdi. İki baxışdan belə nəzərə çarpırdı. Hazırda siz hücumun son hissəsini izləyirsiniz və bu səbəbdən də biz aparır. Qazaxıstan komandasının daha bir təhlükəli hücumu Sergey Astapenko cərmə meydançasına daxil olur. Top meydandan çıxır. Sağ cana ötürməsi Əfran İsmailov. Qapıya doğru zərbə vurma olar, ancaq son anda müdafiəçi Samat Smakov Qazaxıstan komandasının ən təcrübəli oyuncusu. Cərmə meydançasına daxil ola bilər. Qapı qarşısına ötürməsi. Qapıya doğru zərbə olacaqmı? Qapı istiqamətində zərbə, amma top qapının üstündən keçir. Milli komandamıza hesabı bərabərləşdirmək üçün əla imkan əldə edir, ancaq oyundan kənar vəziyyət yoxdur. Sergey Gridinin qapıya doğru zərbəsi Kamran Ağayev. Tamam, Nesterenko rahat bir şəkildə topa sahib olur.
Və beləliklə hakim oyunun başa çatdığını bildirir. Astana Arena'da Qazaxıstan milli komandası Avropa çempionatının seçmə mərhələsində ilk qələbəsini qazandı.